Sağ ol. Böyle bir sual paylaşmıştı. Koroğlu ile Həmzənin ilk karşılaşmasında Həmzə özünü Koroğlu'ya, Koroğlu'nun özünü kime təqdim etməsi kimi təqdim edir. Çox rəy yazdılar ki, sualın şərti biraz qarışıqdır, ümumiyyətlə sualı anlamaq çətindir. Amma mən belə düşünürəm ki, bəlkə də bizim ən asan suallarımızdan biridir bu. Yəni, hiss etsək edək, Koroğlu ilə Həmzənin ilk qarşılaşmasında Həmzə özünü Koroğlu'ya, Koroğlu'nun özünü kimə təqdim etməsi kimi təqdim edir? Həmzə özünü Koroğlu'ya kimi təqdim edir? Deyir ki, mən ilxıçıyam. İlxıçı kimi. Bəs, Koroğlu özünü kimə ilxıçı kimi təqdim eləmişdi? Qaraxana. Düzgün cavab A variantı.